qazimiz deyir, qonşu da təsdiq edir ki, hər gün gəlir belə iynə vurur. Hətta təcili yardım da çox zaman gəlib çatmır. Ona görə də siz tez satırsınız, eləmi? O gələmə qədər. 2 dənə skor var, videoyu səmişəm. 2 dənə skoru telefonla oynayır, çağırıq gəlir. Dilə ondan sonra tutuldu. Dilə tutulmurdu, yoxsa heç. Vətən müharibəsinin iştirakçısı olan İsmailov Nicat Vidadoğlu kanalımız vasitəsilə ölkə prezidentinə və adiyyatı qurumlara müraciət ünvanlayıb. O müraciətində bildirir ki, müharibə başlayarkən torpaqlarımızın ərazi bütövlüyü uğrunda gedən döyüşlərə könüllü qatılıb. Füzuli istiqamətində gedən döyüşlərdə ağır yaralanıb. Bundan sonra hərbi hospitala gətirilib. Hərbi hospitalda da müayinə və müalicəsi düzgün aparılmaması səbəbindən sağlamlığına qovuşa bilməyib. Hətta bu azmış kimi hərbi hospitaldan verilən sənəddə də Nicata sağlam diaqnozu qoyulub. Ancaq ailəsi bildirir ki, Nicatın vəziyyəti heç də sağlam deyil. Bundan sonra vəziyyəti hər gün daha da geriyə getməyə başlayıb. Bir ildir ki, döymədikləri qapı, getmədikləri dövlət orqanı qalmayıb. Ailəsi bildirir ki, hətta Yaşad fonduna da müraciət ediblər. Yaşad fondundan bildirilib ki, hərbi hospitaldan alınmış sənəddə sağlamlıq diaqnozu qoyulduğu üçün ona heç bir köməklik edə bilməyəcəklər. Ailəsi deyir, Nicatın vəziyyəti hal-hazırda bu vəziyyətdədir. Heç də sağlamlığına qovuşa bilməyib. Çəkiliş zamanı da Nicatın hansı vəziyyətdə olduğunu öz gözlərimizlə gördük. Gəlin, digərini ailənin öz dilindən işidək. Özüm 1995 təvəllüdlüyəm. Baş şəhərində yaşayıram. Hansı ərazidədir? Ərazi Binəqədidir, rayonundadır. Xudorda yaşayıram. Füzuli, Xocavənd, Şuşan, Daşaltısı, Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak etmişəm. Yaralanmam Füzuli-də olub. 24 oktyabr səhər saatlarında yaralanmışam. Dekabrın 9-u prezidentimizin, cənab prezidentimizin sərəncamı ilə həm atamın birinci qrup 50 olmağı ilə həm də ki, özüm yaralanmaq səbəbimdən təxris olunmuşam. Təxris olduqdan sonra mən vayankamata müraciət eləmişəm. Vayankamatdan göndəriş almışam ki, mən Papaniyada müalicə alım. Papaniyaya göndəriş aldım müalicə almaq üçün. Papaniya məni hər yerə yararlı yazdı. Papaniyada mən də özüm özəllərə müraciət elədim. Sağ olsunlar qazi kimi. Bütün özəldəki həkimlərimiz məni təmənnasız. Hamısı müalicə edildi, müayinə elədilər. Mən orada müayinə elədikdə mənim xəstəliklərim üzə çıxdı. Amma haradan yaralanmışdınız Füzuli istiqamətində? Füzuli istiqamətində, mən Meşəli istiqamətində çən altı qol nahiyyəmlə qəlpə yarası, bir də kontuziya, travma. Vanla məni 3 dəfə çırpıb yerə. Ondan sonra, yəni, papalini də məni yararlı yazdılar. Ondan sonra mən orada sudurqalar, indiki vəziyyətim hal-hazırda sudurqa vəziyyətindəyim. 2 dəfə sudurqa keçirdirəm. Bir şey, demək olar ki, yəni, burada ucu xəstəxanalar, hal-hazırda 2 saylı xəstəxana, psixi xəstəxanada 21 gün müayinə alındım. Yəni də heç bir xeyri yoxdur mənə. Yəni də skorlar gəlir, yerin səhətim pisdir. Sudurqalar keçirirəm. Biraz yaşı övladım var, övladımın yanında. Yəni, övladımın heç səsini də götürə bilmirəm. Səs məni çox narahat eləyir. Mənim cənab prezidentdən xahişim odur ki, mənim bu işimə baxılsın. Mənim bu işim, mənim xəstəliyimə çarə tapılsın. Yəni, çünki mən əvvəllər işləmişəm. Ailəmlə məşğul olmuşam. Amma indi o səhətim əl vermir. Ailəmə baxa bilmirəm. Sizə də yararlı yazıblar, elə mi? Mənə də yararlı yazılıb. Bəs sual vermədinizmi ki, mənim bu problemlərim var, niyə yararlı yazırsınız? Mənə özəldən aldığım kağızları papanindəki həkimlərə göstərirəm. Psixiatriya həkiminə göstərdim. Psixiatriya həkimi mənə diqqət edir ki, müalicə edirlərsə gedin müalicə elətdir. Davam etdir müalicə. Bu müalicə də davam elətdir. Bizdən nə istəyirsiniz başqa?
Ümumiyyətlə nə təklif elədilər sizə? Bəxt bir şeylər deyirdiniz. Mənə təklif 50 dərəcəmə görə pul təklif olmuşdu. Nə qədər istəyirdilər? 3500 manat. Pul təklif olmuşdu. Yəni kim təklif elədi? Onu əl altınla da belə deyək. Yəni özümüzü mən üzbəz danışmamışam onlarla. Yəni qeyri bir əllə. Yəni mən də ona görə əllikdən də imtina etdim ki, mən 50 görüb dövlətə, vətənə xidmət eləmişəm. Mənim atam çünki Qarabağ veteranıdır. Mənim atam da döyüşüb, vuruşub. Mən də öz vətənimə görə, torpağıma görə vuruşmalı idim. Çünki bu dövlətimdə, bu vətənimin mən çörəyini yiyirəm. Vətənimdə yaşayıram, torpağımda yaşayıram. Siz nə deyə bilərsiniz? Bax, həyat yoldaşısınız. Biz evi bayaq yoldaşım papa ilə tək gedirdi. Mən deyim ki, qoy tək getməsinə, vəziyyəti yaxşı deyil. Özümlə yanına düşdüm, getdim. Dedim, bəs yoldaşıma bir köməkli olsun. Biz sizdən ev maşını istəmirik. Azad müəllim idi o vaxtı. Biz keçəni gedəndə, dekabrın elbə axırları idi biz gedəndə. Dedim, Azad müəllim, biz sizdən heç bir şey istəmirik. Yəni, bizim odur ki, yoldaşıma köməkli eləsiniz. Yoldaşım orada surqa keçirdi. Surqadan heç bir insan yaxın durmadı. Mən çəkiliş eləndən sonra iki dənə tibb bacısı gəldi, köməkli elədi. Bunu su uzat tökdülər üstünə, özünə gətirdilər. Biz təzədən gəldik poliklinikaya. Poliklinikada yoldaşım yenə incitdilər. Ora ged, bura ged, o sənədi gətir. Onu burada əsəbləşdi, qan tüz alıb, travma alıb. İmtina elədi. Mən qızımı götürdüm keçən il martın 30 günü. İcra hakimiyyətinə yaxınlaşdım ki, bəs... Bir nəqədə icra hakimiyyətinə. Kimi yanına? Mən də qapıda dedim, mən qazi yoldaşıyam, bəs burada görüşmək istəyirəm. Mənim iki nəfər oğlan idi. Otağa saldılar, dedi, otağa gedin, iki oğlan oturmuşdu. Dedi, bəs yaşadan müraciət zat. Dedim, bəli, eləmişəm. Dedi, ola bilməz ki, yaşa kömək eləməsin. Dedim, buyurub yığıb soruşa bilərsiniz. Yığdı, soruşdu. Dedi ki, hə, sizin epikriziniz yoxdur, biz də sizə kömək eləyəmək. Dedim, heç olmasa ərzaq produkt kömək eləyin. Çünki mən imkanım çatmır. Mənə o, bu şəxslər bizə kömək eləyir. Dərmanıdır, iynəsidir, yəni hər bir şeyə. Yəni, bütün qonşular, yəni xud orada kimlə gəlib soruşlar, bu insan canavar kimi uluyur. Mənim uşağım travma alır. Yəni, biz cənab prezidentimizdən xahiş edirik. Bizim səsimizi çatdırsınlar prezidentimizə. Mənim yoldaşıma köməkli olunsun. Mənim körpə uşağım kiminsə əlində nəsə görəndə onu ağlayır, istəyir. Bu uşaqdır, bu yox sözünü bilmir. Biz az qala bilərik, amma o az qala bilməz. Xahiş edirəm bizim prezidentimiz. Biz sizə məktub da yazmışıq. Mehriban xanıma məktub göndərmişik. Disk formasına yoldaşımın vəziyyətini atmışıq. İlham Əliyevin prezidentimizin şəxsi kabinetinə də yazmışam. Müraciət eləmişik. Heydəliyə fonduna yazıram nömrəsinə. Videolar atıram, bizə cavab gəlmir. Deyirəm, heç olmasa bizə ərzaq köməkləyin, yenə də bizə cavab gəlmir. Yazmışam, yoldaşımın icra hakimində, hətta İmam Əsasiyyətində yazmışam. Deyirlər, İmam Əsasiyyətində baxırlar. Yenə yazdım, yoldaşımın videosunu attım, bizə heç bir köməklik yoxdur. Eləyən adi şəxslərdir. Xahiş edirəm prezidentimizdən, Mehriban xanımdan bizə köməklik olunsun. Yoldaşımın ən əsas müalicəsidir. Ondan sonra da əlinə bir əlilik alırsın ki, buna işləmək olmaz. Biz özümüz özümüzü dolandıra bilərik. Heç kəsə gedib möhtac olmayaq ki, bizə köməklik eləyin. Prezidentimizə budur ki, bizim səsimiz çatsın, cənab prezidentimiz bizə köməklik eləsin. Bax, bu sizin bu problemlərdən bağlı Yaşat fonduna müraciət elədiniz mi? Bəli, bax, Yaşat fonduna keçən də dedik müalicəsində bağlı. Bir də bizim bankımız var, Bankopakya. Bankopak yoldaşım müharibədə onu da yığır, Nicat bəy. Deyirəm, Nicat bəy müharibədədir. Nə qədər bank borcudur? 3000-dən çoxdur yoldaşım atasına görə, müalicəsinə görə. Hər il onu elə bil ki, 3 ildən bir müalicəsi dəyişməlidir. Dedik, bəs, dedim, müharibədə gedin tapın. Mənə də deyərsiz ki, ailəsinə zəhv vursun. Heç mənim yoldaşımdan xəbərim yoxdur. Təzəyətsə yenə yığdılar. Xanım, siz nə tək verirsiniz? Biz sizin borcunuzu nə qədər ödəyə bilərsiniz? Dedim, ümumiyyətlə, biz o borcu ödəyə bilmirik. İmkanımız çatmır. Yəni, deyir, nə qədər gücün satır, yəni bağlayın da bancı. Xeyr, evimizə işləyənimiz yoxdur. Yəni yoldaşım işdə, sıra firmasında işlədi, işləyə bilmədi, çıxdı. Millada işlədi, Surqa keçidinə görə çıxdı. Biz bir il ərzində susmuşuq. Heç kəsə müraciət eləməmişik. Yəni o bu şəxslər köməklik eləyib. İşləri işləyərəm, özüm-özümə köməklik. Bax, millada işləyib, sırabda işləyib, gəlib maraqlana da bilərsiniz. Hamısına Sudurqaydan çıxıbdır. Xəstəxanada müalicə alınır, şahıza aparır, deyir, hə, eyb yox, qazisən, sən işə götürək, bəlkə olar.
yine sirap işe götürdü. O mağazin siqnalizasiyası buna təsir edir. Mağazin özündə bu nə günə düşdü. Evə skor ilə az qala gətirdilər. Təzən taksi tutub göndəriblər. Yaşada yığdım o gün yenə. Əlimizdə bizim reseptimiz vardı. 67 manat 10 qəpik tutur. Dedim xanım köməklik edə bilərsiniz. Dedi xeyr xanım sizin çağızınız yox. Dedim bəs bu millət büdcə pul ötürür. 50 alsaq özümüz də biraz köməklik edə bilərik. Bəs bu geridə qalmış qazilərə kim baxacaq? Bu pul dövlətin puludur. Millət bunu xərcləyir. Bunu elə bilərsiniz ki geridə qalmış qazilər var. 50 almayan qazilər var. Bəs bunlar nə etməlidir? Onda ölməlidir bu birlərsində bu qazilərə kim köməklik etməlidir? Yaşad fonduna yəni müraciət modu ki heç olmasa bu geridə qalmış qazilər, 50 ala bilməyən qazilər, travma keçirən hamısı vətən uğrunda döyüşüb. Ali baş komandamız əmr verib, hamısı gediblər. Heç kəs qaçmayıb. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.